Salam əziz izləyicilər, bildiyiniz kimi biz Murphy'dən qrammatika kitabından dərsləri keçirik və onunla paralel olaraq bugündən etibarən söz bazasını artırmaq üçün, söz öyrənmək üçün bir digər əsas kitablardan biri olan, öyrənənlər üçün yaxşı yadda qalan kitablardan biri olan English Vocabulary In Use kitabından da bugündən etibarən keçmək istəyirəm. English Vocabulary in Use kitabının elementary, yəni aşağı səviyyədən tutmuş, advanced, yuxarı səviyyəyə qədər olan kitabları mövcuddur. Siz elementary kitabını alsanız və bu dərsləri izləsəz, onda söz bazanızın getdikcə artdığının şahidi olacaqsınız. Və bugünkü gündə biz həmin kitabdan birinci dərsdən başlamaq istəyirik. Birinci dərs The Family, ailə haqqındadır. Yəni burada ailə sözləri haqqında məlumat verilir. Ailə haqqında bir çoxlarınız bilə bilər, ata, ana nədir və burada bunlardan əlavə olaraq bəzi bilinməyən sözlər də var. İlk öncə onu deyim ki, əgər siz qohum sözünü demək istəyirsinizsə, bu relative deyə yazılır. Qohuma relative də demək olar, relation da demək olar. Relation eyni zamanda əlaqə mənasına da gəlir, münasibət mənasına da gəlir, amma qohum mənasında da işlədə bilirsiniz. Relative, relation, ən çox da relative sözü qohum mənasında işlənir. Bu qohumlara, ailə üzvlərinə kimlər daxildir? Təbii ki, başlayırıq. Grandfather. Baba sözündən. Yəni bunu ola bilər bir çoxlarınız bilirsiniz. Grandfather baba deməkdir. Bunu eyni zamanda qısaldaraq grandpa formasında demək olar. Bu grandpa-nı daha çox kiçik nəvələr öz babalarına müraciət edərkən söyləyirlər. Grandpa. Amma əslində baba sözü grandfather sözüdür. Və grandfather sözü ingilislərdə daha çox işlənir, grandpa sözü isə Amerikada daha çox işlənir. Sonra nənə, grandmother, bunu da qısaldaraq kiçik uşaqlar, nəvələr öz nənələrinə grandma formasında deyə bilərlər. Daha sonra father, ata. Və bununla əlavə olaraq dad sözü də işlənir və bunu da daha çox kiçik övladlar öz atalarına müraciətlə deyirlər. Əgər atanı əzizləmək formasında atacan demək istəyirsinizsə, onda daddy formasında işlətməlisiniz. Daha sonra mother, ana sözü. Və bu, əgər ailə daxili kiçik uşaqlar öz analarına müraciət etmək istəyirlərsə, onlar mam da deyə bilərlər. Və ya anacan demək istəyirlərsə, mami formasında da işlətmək olar. Ondan sonra brother, qardaş deməkdir. Bunu bir çoxlarınız bilir. Sadəcə brother sözünə, brother sözünə in-law sözlərini əlavə etməklə qoşmaqla biz qayın sözünü yaratmış oluruq. Yəni, filan kəs mənim qayınımdır demək istəyirsə, brother in-law həmin bu qayın sözüdür. Eyni zamanda sis də bacı deməkdir, bunu da bir çoxlarınız bilir və sis deyə də in-law qoşmaqla, sis də in-law deməklə baldız sözünü əmələ gətirmiş olursunuz. Daha sonra son, oğul övladı deməkdir. Bunları qarışdırmayın. Boy oğlan deməkdir. Ümumiyyətlə, ümumi mənədə oğlan deməkdir. Son isə oğul övladı deməkdir. Və grand sözü ilə onu birləşdirərək, grandson deyərək, siz oğul nəvə sözünü yaratmış olursunuz. Daha sonra daughter, yəni qız övladı. Ümumi mənədə, yəni girl, qız deməkdir. Yəni, ümumi mənədə qız deməkdir. Qız övladı yox. Daughter isə
Kız övladı demeydi. Yine de grand sözünü ben buradan yerim çatmayacak aşağıdan yazacağım. Grand aslında bitki yazılmalıdır bunlar. Grand daughter sözünü kız nevesi anlamında işletmelisiniz. Bundan daha sonra grandfather ve grandmother'ı dedik, nene, baba sözlerini. Onların ikisini bir yerde demek istəyirsə, grand sözündən sonra parents sözünü əlavə edirsiniz. Yəni, parent sözü ayrılıqda valideynlər deməkdir. Grandparents birlikdə, yəni böyük valideynlər, yəni nənə babaları nəzərdə tutur. Bundan sonra uncle həm əmi, həm dayı mənasında işlənir. Bəs siz ingilis dilində əmimdir demək istəyirsinizsə, dayımdır demək istəyirsinizsə necə ayırd edirsiniz? O zaman deyirsiniz ki, məsələn, he is my uncle, o mənim əmimdir və ya dayımdır. From father's side, ata tərəfdən. From father's side dedikdə artıq bəlli olur ki, bu əmidir. From mother's side dedikdə bilinir ki, bu artıq dayıdır. Daha sonra aunt sözü. Bu da xala və bibi deməkdir. Yenə də from father's side deyərək bibi olduğunu, from mother's side deyərək xala olduğunu nəzərə çatdırmış olursunuz. Və bundan sonra nephew sözü var. Nephew sözü həm qardaşın oğlu, həm bacının oğlu üçün işlənir. Həm qardaş oğlu deməkdir, həm bacı oğlu deməkdir. Nephew. Niece isə bunu nice sözü ilə qarışdırmayın. Nice qəşək deməkdir, bundan söhbət getmir burada. Niece sözü isə həm qardaş qızı, həm də bacı qızı anlamına gəlir. Və cousin sözü var. Bunu türklər də işlədir. Kuzen deyir, o mənim kuzenimdir. Cousin yəni ki, xala uşaqları, əmi uşaqları, bibi uşaqları, dayı uşaqları, yəni xala qızı, xala oğlu hamısı bu cousin sözü ilə bildirilir və onu da ayırd etmək üçün deyirsiniz, məsələn, xalamın oğludur, my aunt's daughter, my aunt's son, bu formada xalamın qızı da xalamın oğludur formasında deyərək fikrinizi bildirirsiniz. Əgər sizin bacı qardaşınız varsa, təbii ki, deyirsiniz ki, I have brothers and sisters, mənim bacılarım və qardaşlarım var. Yox, əgər siz yeganə uşaqsınızsa, ingilis dilində onu only child formasında deməlisiniz. Yeganə uşaq. I am an only child in the family. Mən ailədə yeganə uşağam. Bu formada istifadə etməlisiniz. Və siz bu sözləri bildikdən sonra bu sözləri nitqinizə daxil edərək, məsələn, mənim kimi müxtəlif cümlələr düzəldə bilərsiniz. Deyə bilərsiniz, I have got a lot of relatives. Mənim çoxlu qohumlarım var. I have got a mother. Mənim bir anam var. My father died. Mənim atam dünyasını dəyişib. I have got a sister. Mənim bir bacım var. I haven't got a brother. Mənim qardaşım yoxdur. I have a son. Mənim bir oğlum var. I am married. Mən evliyəm. I have now at the moment two grandmothers. Hal-hazırda mənim iki dənə nənəm var. I don't have any grandfathers. Mənim babalarım yoxdur. They died. Onlar dünyalarını dəyişiblər. I have one uncle from father's side. Mənim bir dənə əmim var. Yəni from father's side deməklə əmini artıq demiş oldum. I have got four uncles from mother's side. From mother's side deməklə də 4 dayımın olduğunu artıq mən çatdırdım. Eləcə də xala sözlərinə də bunu aid edə bilərsiniz. Siz də bu sözləri cümlələrə daxil edərək nitqinizdə möhkəmləndirə və danışığınızı qüvvətləndirə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olmağı, sualınız olarsa 055-624-1240 nömrəsi ilə əlaqə saxlamağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.